Salam dəyərli izləyicilərim. İndi sizi İsveçdə Stokholmda bir Mercedes avtosalonundan salonla tanış edəcəm. Qiymətlərlə tanış edəcəm, Azərbaycanla müqayisə edəcəyik. Bir də fərq ondadır ki, Azərbaycanda hələ ki bu modellərdən yoxdur. İndi bir-bir onlardan sizi tanış edəcəm. İlk AMG sport modeldir. Qiymətlə tanış edirsiniz. Qiymət bax burada yazılır 2 milyon 341 min 400 kron. Haradasa 234 min, min avro. Çox gözəl modeldir. Qapısı bağlıdır. Bildiyim qədər də Azərbaycanda dostlarla əlaqə saxlamışam. Bu modeldən bildiyim qədəri, bəlkə də yanlış məlumatdır, amma bildiyim qədəri yoxdur. Bu maşından Azərbaycanda yoxdur. Sonra bunlar biraz elə-belə modellər. Yenə AMG-nin başqa bir modelidir. GTR-dir. Bunun qiyməti 1 milyon 950 min kron, haradasa 195 min avro eləyir. Gözəl, yəni əvəz olunmaz bir maşındır. Allahım bir qismət eləsin. Başqa bir modeli var, AMG-ni. Salon mükəmməl. Kabriolet. Avtosalonda çox böyük, çox geniş bir avtosalondur, 2 mərtəbəlidir, aşağıda servis xidməti var, müştəri xidməti var. Burada işlənmiş və təzə Mercedes avtomobillərin satışı var. Yəni, baxa bilərsiniz, bəzilərinin üstündə nömrəsi yoxdur, yəni 0 kilometrdir, bəzilərinin üstündə nömrələr var. Yəni, nömrəsi olan maşınlar az istifadə olunmuş maşınlardır, satışlarıdır. Yəni, elə maşınlar var ki, həqiqətən Azərbaycanda yoxdur. Müəyyən modelləri çıxmaq şərti ilə bir çoxu Azərbaycanda yoxdur. Yəni, gəlmişən bir Azərbaycanımız var, o da maşına baxır. Yəni, bax, burada belə bir mühəfə var, istirəm oyna tanış edilmişsi. İstirəm sol, yəni satıldı deməkdir. Yəni, bu maşını alınmışsa, kim almışsa, xeyirli olsun, qəzadan, baladan uzaq olsun. Yəni, çox geniş, böyük bir avtosalondur. Və istəyirəm sizi həmvətənlərimizin ən çox sevdiyi, yəni bugün də Azərbaycanda, Bakı şəhərində Mercedes-in ən çox sevilən bir modelinlə tanış edeyim və qiymətini müqayisə edeyim. Hər birimizin sevimlisi Galenwagen. Qiymət 1 milyon 550 min kron, o da 155 min avro edir, 2019 modeldir. Ağ rəngdə salon korja, qara rəng. Çox az sürülmüş, az sürülmüş, yəni bir ayın, iki ayın belə bir maşınıdır. Çox gözəldir. Allah hər birimizə qismət eləsin. Yəni, istənilən rəngdə, istənilən modellər, qiymətləri də İsveç
həyatına uyğun, yaşam yəni uyğun nizamlanır. Yəni kimin büdcəsi imkanı nəyə çatır, o şeydə maşın ala bilir. Yəni İsveçlilər var, müştərilərdir. Gəliblər özlərinə maşın seçməyə. Bu yaşıl ...249.000 krondur. Bizim ülkənə nə desə, haradasa 25.000 avro eləyir. 2006 modeldir. Yəni bunu aylıq kreditlə götürmək olur. Ayda 3.112 kron ödəmə şərtinə. Yəni 301 avro. Aşağı yuxarı 300 avro belə bir civardadır. C model var, bizim bildiyimiz Teşka, 2 motor. Çox gözəldir. Amma mən öz şəxsi fikrimi bildirmək istəyirəm. Mən Mercedes modellərini sevirəm. Bilmirəm nədən irəli gəlir, nəyə görədir, amma mən Mercedes modellərini sevmirəm. İsveçdə ən çox sevdiyim, İsveçin öz istehsalı olan Volvo modelidir ki, yəni, çox böyük simpatiyam var ona. İsveçdə günün tələbinə cavab verən 2-3 maşından biridir. İnşallah Volvo maşınlarla da tanış edəcəm, onlar haqqında da informasiyanı verəcəm sizə. CNC 2.2 motor, dizel, formatik, kupe modelidir. Qiymət də 613.300 krondur. Haradasa 61.000 avro edir. Özəl maşındır. Salondan da tanış edeyim sizi. Bəzi şit hissələr dəri ilə təchiz olunub. Oturacaqlarda dəri və parça sintezi təşkil olunub. Qiymət 884.350 kron. İstəsəz salona da baxa bilərsiniz. Avrora. Gözəldir. Şit ölçüsü monitorlarla təsdiq olunur. ...89.000 deyə bilərik. İstəyirəm... ...GTR. Təəssüf olsun ki, maşının qiymətə heç bir qalmat lövhəsi yoxdur. Qapıları da bağlı olduğu üçün... ...yəni... ...maşının salonunu göstərə bilməyəcəm. Amma maşının ümumi görünüşü... ...harizmatik bir görünüşü var. Tam əminliklə deyə bilərəm ki, Azərbaycanda hər bir vətəndaş yəni istəyərdi sözü. AMC modelidir. Farların üstündə maşın modeli yazılır. V8 bir turbo. Çox gözəldir. Amma mənim gözümdən qarılmadı. Kapı bağlı var.
möhtəşəm bir modeldir, möhtəşəm bir modeldir. V6 turbo, bərikdən təmin olunur. Sürətlər qutusu avtomatdır. Sadə bir salonu var. Yəni bir o qədər mənim xoşuma gəlmədi. Açıq desəm. Amma model olaraq Azərbaycanın kənd yerlərində, rayon yerlərində istifadə olunacaq bir modeldir. Yəni maşın artıq satılıb. İsveçcə yazı növtəsi də var. Soyd satıldı deməkdir. Yəni müştəri bu maşını alıb. Xeyirli olsun. Belə bir təylə tanış edeyim sizi. Əlavə işıq avadanlığıdır. Yəni İsveçdə bilirsiniz ki, İsveç ərazisinin bir çoxu, çox hissəsi meşələrdən, göllərdən ibarətdir. Meşə yollarında işıq lampaları yəni olmadığı üçün, normal bir haldır. Olmadığı üçün, yəni əlavə işıq avadanlığı ilə təchiz olunub. Sürücünün uzaq yerləri daha aydın görməsini təmin edir. Önə çıxan heyvanların yəni vurulmaması, zərər görməməsi üçün çox gözəl bir avadanlıqdır. Qiymət növfəsində tanış edin sizi. Gözlədiyimdən o qədər də bahalı deyil. 2018 modeldir. 840 mil sürülmüş maşındır. 679 min kron. Evrondan da qiymət yazıblar. Səhvələməmsə, yox. Bu maşının nömrəsi yazılıb. 679 min kron. Haradasa 68 min, 69 min avro civarında. Təkərləri sırf meşə, dağ yolları üçün tutulmuş təkərlərdir. Arxa hissəsində, yəni şəhər üçün nəzərdə tutulmuş 4 dənə əlavə təkər də maşının üstündə verilir. Yəni, qeyd etdiyim bir ifadə budur. Sold İsveç dilində satıldı deməkdir. Kim aldısa xeyirli olsun. Belə bir modelimiz. Bunun da salonu sadə salondur. Yəni Mercedes xəstələri daha yaxşı bilər. Ümumiyyətlə, dərdən istifadə olunub. Heç bir parçadan istifadə olunmuyub. Arxa 5 nəfər. Çox geniş, rahat bir şəkildə səyahət eləmək üçün ideal bir maşındır. Arxa kreslovların, stulların tam 180 dərəcə dönmə. Çox gözəl bir maşındır. Yəni, Azərbaycanda ailə üçün, səyahət üçün çox gözəldir. Təəssüf olsun ki, qiymət faizləri çox qoğlu gəlçin tanış edə bilməyəcək. Bunlar az istifadə olunmuş maşınlardır. Dirəmində sizi Mercedes-in bir stenddir. Stenddə Mercedes-in aksesuarları satılır həmin avtosalonda. Yəni zövqə görə müxtəlif aksesuarlar vardır. Münasib qiymətləndir. Yəni kim Mercedes sevirsə, Mercedes sevənlərə həsr olunur. Türbəcür aksesuarlarla təmin olunub. Qiymətləri də o qədər yəni baha deyil. Demə ola ucuz da deyil, amma yəni Mercedes sevən adam
Yəni bunu onun üçün bunu almaq o qədər də problemli deyil. Tanış edirəm sizi, sumkalar, əl çantaları, parfümlər, çaşqa, stəkanlar, termuzlar. Hətta Mercedes şirkəti qadınları da unutmayıb. Dırnaq boyaları, eynəklər, əl çantaları və hətta Mercedes-in xüsusi emblemləri olan səyahət sevən adamlar üçün bagajları belə vardır. Golf sevənləri də unutmayıb Mercedes şirkəti. İstəyirəm belə bir aksesuarla tanışayım sizə. Bunu tam əminliklə deyə bilərəm ki, Azərbaycanda qəti istifadə olunmayan bir şeydir. Çox önəmli yer tutur İsveç həyatında. Bunlar səyahət edən insanların velosipedlərini özləri ilə daşımaqçı üçünlərə tutulub. Bütün arxa stop döngə işıqlarla təmin olunub. Arxadan gələn sürücüyə çox gözəl informasiya verilir. Əyləclə təmin olunub, işıqlarla. Hər bir, yəni çox gözəl bir avadanlıqdır. Təkərləri var, isimləri var. Yay və qış fəsli üçün nəzərdə tutulmuş təkərlər var. Bilməyənlərin nəzərinə çatdırım. İsveçdə belə bir qanun var. Qış fəsli çox sərt keçdiyi üçün İsveçlər ona dup dək deyir. Bizdə belə deyək, təkərlərin üstündə xüsusi xırda dəmirlər vardır. Nəqliyyat vasitəsinin qarda sürüşməməsi üçün, normal hərəkət edə bilməsi üçün bax, bu cür dəmirlərlə təchiz olunub. İsveçdə böyük tələbat vardır. Belə təkərlərə, sırf qış fəsli üçün. Amma yayda qəti qadağandır. Yay fəslində bu təkərlərdən istifadə edən sürücülər çox böyük məbləğdə cərimə olunurlar. Sonra həvəskarlar üçün Mercedes modellərinin kiçik bir bilməyəm, oyuncaq mı deyim, yoxsa həvəskarlar üçün suvenir mi deyim, belə bir modellərdir. Hətta aşağı səhvdə gördüyünüz kimi Mercedes-in retro maşınlarının modelləridir. Əl sumkalarıdır, xüsusi papaqlardır, geyimlərdir. Qiymətlərinin də belə bir nazik bir materialdan hazırlanıb, qiyməti haradasa 23 avro. 2331 krondur. Papaqlardır. 5 avro qiymətində. Fərqli-fərqlidir modellərə görə. Və ən çox sevdiyim bir stand. Preloklardır. Saatlardır. Qiymətləri, məsələn, belə bir saat var, qiyməti elə də bahalı deyil, 26 avrodur. Bu mavi rəngdə 32 avrodur və brilloklar 3 avro qiymətində dəyişir. Hə, aşağıdakı saat biraz ucuzlu bir modeldir, amma şəxsən mənim çox xoşuma gəldi. 13 avro. Və qadınlar üçün, qızlar üçün. Yəni, Mercedes şirkəti böyüdən kiçiyə hamını nəzərə alır. Zövqə görə, yaşa görə hər şey istəsin olur. Belə bir əl çantasının qiyməti 17 avro. Belə bir yerlə tanış eləmək istəyəm. Yəni, bizim üçün çox önəmlidir.
avtosalonda, Mercedes avtosalonunda. Yəni ümumi bir panoramanı da göstərim sizə. Belə bir yer var. Sırf müştəriləri düşünərək bir kofe makinası var, aparat var. Sırf pulsuz müştərilərin xidmət. Buna əsl sözün əsl mənasında xidmət deyilir. Yəni baxın, bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş plastik stəkanlar, şəkər, çay, hər şey pulsuz. Yəni müştərilər gördüyünüz bu stullarda oturub o gözləmə müddətində istirahət eləyə bilərlər. Kofe, çay, cappuccino və bir çox içki gələri sırf müştərilər üçün nəzərdə tutulmuş, tam pulsuz. Ümid eləyirəm ki, Azərbaycanda da nəinki avtosalonlarda bütün insan faktoru olan, insan ayağı dəyən hər bir yerdə belə şərait Azərbaycan vətəndaşı üçün yaradılmalıdır. Ən azından şirkət rəhbərləri buna məcburdular. Təşəkkür edirəm, bu qədər. Ümid edirəm ki, paylaşım xoşunuza gələcək. Sizdən videonu bəyənməyi, abunə olmağı xahiş edirəm. Növbəti videolarda görüşmək ümidinə. Hər birinizə təşəkkür edirəm. Sağ olun.